Gəncədə 5 uşaq atası narkotik vasitə ilə saxlanılıb. Tovuz rayon sakini olan Cavad Hacıyev marixananın şəxsi istifadəsi üçün cibində gəzdirdiyini bildirib. Tovuz rayon sakini Gəncədə narkotik vasitə ilə saxlanılıb. Gəncə Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində 57 yaşlı Tovuz rayonunun Qərbli kənd sakini Cavad Hacıyev şəhərin Yeni Gəncə qəsəbəsində yerləşən Şəmkir avtovazqalı adlanan ərazidə şübhəli şəxs qismində saxlanılıb. Gəncə Şəhər Baş Polis İdarəsinə aparılan Cavad Hüseynovun üzərinə baxış zamanı əlində olan göy rəngli polietilen torbanın içərisindən 550 qram narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Evinə baxış keçirilərkən də yaşadığı evində olan çarpayının altında karobkada saxladığı əlavə olaraq 550 qram narkotik vasitə olan marixuana götürülüb, aşkar edilib, götürülüb, sənədləşdirilmişdir. Bununla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə cinayət işi başlanıb, hal-hazırda istintaqa davam etdirilir. Saxlanılan 5 uşaq atası Cavid Hacıyev narkotik vasitənin istifadəçisi olduğunu bildirib. O, ötən ilin sentyabrında Tovuzda Zəyəm çayının kənarında çətənə kollarını yığaraq qurutduğunu deyir. 3 dənə balaca ağac idi, ikisi yaramaz idi, eləncərin başından qopartdım, biri bir balaca bu hündürlükdə var idi. Onu saçım düğündən ilə əlimlə qırdım, apardım, qurutdum bir xarofiyaya, yadım ondan da istifadə. Keçən hardasa oxduya, sentyabr oxduya birərlər olardı. Gəncəyə niyə gətirmişdin? Gəncəyə işləməyə gəlirdim özümdən istifadə eləməyə. Özbəkistanda yaşamışam 5-6 il. Orada onu tanımışam. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində araşdırmalar aparılır. Xalik Qurbanlı, Gəncə.